Kibrit satan qız. Hans Christian Andersen. Qarlı, şaxtalı bir axşam idi. Köhnə ilin son gecəsi. Sabah yeni il gələcəkdi. Külək küçələrdə vıyıldayır, qar isə səssiz-səssiz yağırdı. Belə bir gecədə balaca, kasıb bir qız yalınayaq küçələrdə gəzirdi. Ayağında ayaqqabı yox idi. Anasının verdiyi köhnə çarıqlar yolun yarısında cırılıb qalmışdı. Qızın əllərində satdığı bir neçə kibrit vardı. Gün boyu heç kim ondan kibrit almamışdı. Bir qəpik də qazana bilməmişdi. Soyuqdan tir-tir titrəyirdi. Ac idi, tənha idi. İnsanlar tələsik addımlarla isti evlərinə tələsirdilər. Heç kim balaca qıza baxmır, ona məhəl qoymurdu. Qız bir evin küncündə oturdu. Ayaqlarını sinəsinə sıxdı. Amma soyuq sanki daha da artırdı. Və o bir kibrit yandırdı. Birdən qarşısında isti bir soba göründü. Alovlar oynayırdı. İstilik onu qucaqlayırdı. Qız ayaqlarını sobaya uzatmaq istədi ki, kibrit söndü və hər şey yox oldu. Qız ikinci kibriti yandırdı. Bu dəfə qarşısında zəngin bir süfrə açıldı. Buxarı çıxan yeməklər, isti ətirli çörək. Qız sevinc içində əlini uzatdı. Amma kibrit yenə söndü və hər şey yox oldu. Qız üçüncü kibriti də yandırdı. Bu dəfə isə qarşısında gözəl bir şam ağacı peyda oldu. İşıqlar, oyuncaqlar hamısı par-par parıldayırdı. Qız valeh olmuşdu. Birdən işıqlar göyə qalxdı və bir ulduz sürüşərək yerə düşdü. Qız nənəsinin sözlərini xatırladı. Göydən ulduz düşəndə bir can göyə yüksəlir. Qız dördüncü kibriti də yandırdı və ən çox sevdiyi insanı gördü. Nənəsini. Nənə, məni də özünlə apar, yalvarıram. Kibrit sönəndə sən də yox olacaqsan. Qız bütün kibritləri yandırdı. Ətraf gündüz kimi işıqlandı. Hər tərəf sanki nura boyandı. Nənəsi onu qucağına aldı və birlikdə göyə qalxdılar. Orada nə soyuq vardı, nə aclıq, nə də kədər. Səhər açıldı. Küçənin küncündə balaca qız oturmuşdu. Üzü sakit, sanki xoş bir ab-hava içərisində gülümsüyürdü. Ətrafında isə yanıb sönmüş kibrit çubuqları vardı. Heç kim bilmədi ki, o gecə balaca qız nə qədər gözəl şeylər yaşadı. Hə, mənim şirinlərim, nağılımız da beləcə sona çatdı. Göydən çoxlu çiçəklər töküldü. Biri sənin, biri mənim, biri onun, biri bunun, qalanı isə yer üzündəki bütün uşaqların. Şirin şəkər balalar, şipşirin yuxular. Tanrı olsun sizə yar.